20 yanvar faciəsinin qurbanlarının əziz xatirəsi Qazax rayonunda da yad edilib. Şəhidlər xiyabanın kompleksi önünə toplaşan rayon sakinləri abidə önünə gül dəstələri dizərək şəhidlərin xatirəsinə dərin hörmət və ehtiramlarını bildiriblər. Şəhidlərin ruhuna dualar oxunub. Azərbaycanın dövlət himni səsləndirilib. Rayonun rəhbərliyi və ictimai nümayəndələri Şəhidlər xiyabanı abidə kompleksi önünə gül dəstələri düzüb. Anım tədbirində könüllülərin qanlı yanvar faciəsi ilə bağlı hazırladığı ədəbi bədii kompozisiya təqdim olunub. Bildirilib ki, 20 yanvar hadisələri öz azadlığına, müstəqilliyinə can atan xalqımızın mübarizliyini, əyilməzliyini, məğrurluğunu nümayiş etdirirdi. Məhz bunun nəticəsində uzun illərdən bəri arzusunda olduğumuz müstəqilliyə qovuşduq və ölkəmiz suverenliyi əldə etdi. Bu qanlı hadisələrdən 30 il keçməsinə baxmayaraq, xalqımız o qanlı gecəni daim xatırlayır, bu faciəni törədənlərə öz dərin nifrətini bildirir. أين كان من المكذبين الضالين فنزل من حميم Şirin canından keçən xalqımız, nəzər sal, nəzər sal vətənin torpaq daşına, nə çox müsibətlər gəlib başına. Ən göylərinə çəkdi şəhidlər, zalim öyünməsin zülümləri ilə, min bir böhtanı ilə, min bir şər ilə, həqiqət uğrunda ölümləri ilə, gözünü sabaha dişdi şəhidlər. Birinci dərəcəli Qarabağ müharibəsi qazisi, ehtiyatda olan kəşfiyyatçı baş leytenant, Qazax rayon Qızıl Hazırlı kənd sakini Məcburi Köçkün Aliyev Namiq Familioğlu. Şəhidlər bizim üçün müqəddəsdir, şəhidlər bizim üçün əzizdir. Bu günləri biz 20 yanvar şəhidlərimizin 30-cu il dönümü münasibəti ilə Qazax rayon şəhidlər xiyabına toplaşmışıq. Təbii ki, bu bizim üçün borcdur, amma bir şey bilməliyik ki, 20 yanvar şəhidləri Azərbaycan Respublikasının azadlıq məşəlidir. Azərbaycan Cümhuriyyətinin yeni doğan körpəsidir. Biz bu günləri bu şəhidlər xiyabanında hüzünlə, bu şəhidlər xiyabanında qəm və qüssə ilə yox, qürurla dayanmalıyıq. Çünki bunlar bizim üçün öz canlarını fəda etməklə yeni doğan Azərbaycanı, yeni doğan Cümhuriyyətimizin təməlini, yönünü, səmtini, istiqamətini qoydular. Mən bütün şəhidlərə Rəbbim olan Allahdan rəhmət diləyirəm və bütün Azərbaycanımın torpaqlarının ərazi bütövlüyü uğrunda, odlu alovlu, şanlı şərəfli, döyüş yolu keçmiş bütün şəhidlərimizə Allahdan rəhmət diləyirəm və işğal altında qalan torpaqlarımızı azad etməyə və bugünkü günü bu torpaq üçün canımızdan keçmiş və fəda etmiş, əzalarını qurban etmiş insan olaraq qalan ömrümüzü, qalan canımızı, qalan varlığımızı da işğal altında qalan torpaqlarımızın azadlığı üçün fəda etməyə hazırıq.